Bir döyüş növündən danışacağım. Şəxsən mən bu döyüş növü haqqında heç nə bilmirdim. Döyüş növü, döyüş növləri deyəndə karate, kickboks, taekwondo, judo, nə bilim, müxtəlif başqa. Elə bu üçündən götürülmüş, interpretasiya edilmiş, inkişaf etdirilmiş döyüş növləri də var. Konkret döyüş növləri var ki, onların adı gələndə bizim ağlımıza konkret dövlətlər, millətlər gəlir. Hətta yəni bu deyəcəyim, bilirəm ki, hər kəsin ağlına gəlib. Taftologiyada artıq çox bu haqda danışılıb, zarafat edilib. 90-cı illərin əvvəllərində, yəni gözü çəkik küçədə kimi görürdüksə, elə bilirdik karateistdir. Yəni bütün çinlilər, koreyalılar, onlar hətta biz ayıra bilmirdik, hamısı karateisti düşünürdük. Yəni bax o məntiqlə deyirəm ki, ağlıma gəlməzdi ki, belə bir idman növü var və bu idman növü özü də onlara, oralara aid deyil. Alpaqut, eşitmişsiniz, alpaqut döyüş növü. Hətta alpaquta Turan döyüş növü də deyirlər. Türk mənşəlidir. Dədə babalarımız, yəni bu vaxta bəs biz niyə xəbərsizik, əsaslandırmaq olar. Bilirsiniz ki, seri vaxtı hətta müəyyən o döyüş növləri ki var idi, onlar nəyə ki idman yarışlarına salılırdı, hətta onlarla məşğul olmaq qadağan edilmişdi. Yəni, o ideoloji əsaslarla, yəni alpaqutu, türk döyüş növünü biz niyə bilmirik, yəni o məntiqlə yanaşın, anlayacaqsınız. Əməkdaşımız Bəxtiyar bu döyüş növünü araşdırıb və elə bu döyüş növü haqqında, həm də bu döyüş növünün federasiyasının olmağı haqqında sizə məlumat verilir bu materialda. Türk ordusu dedikdə tarix boyu qorxmaz, mübariz, cəsur insanlardan ibarət döyüşçülər yada düşür. Girdiyi hər döyüşdən qələbə ilə ayrılan, düşmənlərə göz dağı olan türk igidləri istənilən orduya meydan oxuyublar. Bu qələbələrin təməlini təbii ki, müəyyən taktiki gedişlər və ciddi döyüş hazırlığı təşkil edib. Tarixi araşdırmalar göstərir ki, türklər döyüşə girən zaman ordunun önündə alpaqut adlandırılan güclü əskərlər irəliləyirmiş. Onlar tək başına düşmənin xeyli sayda canlı qüvvəsini məhv etməyə qadirmişlər. Bir sıra mənbələrə əsasən alpaqut müqəddəs döyüşçü mənasını özündə ehtiva edir. Bu döyüşçülər tək başına düşmənə hücum edir və heç vaxt ələ keçmirmişlər. İndi alpaqut ifadəsi həmin döyüşçülərin hərəkətlərinin təkmilləşmiş və xüsusi çərçivəyə salınmış idman növündə yaşadılır. Türk xalqlarının qədim döyüş mədəniyyəti vardır. Biz bu mədəniyyət üzərində alpaqut döyüş sənəti formalaşdırmışıq. Qədim hərb mədəniyyətində var olan döyüş texnikalarından tutmuş və o döyüşün taktikalarına qədər müasir döyüş sənətləri ilə sintezləşdirilmiş şəkildə bu döyüş sənətini formalaşdırmış. Bu döyüş sənətində bütün rütbə və dərəcələr hamısı qədim türk sözləri ilə ifadə olunur. Sözlərdə xalq tərəfindən seçilən xaqana verilən tituldur. Bütün bu sözlərə Mahmud Qaşqarlının qədim türk dili lüğətində rast gəlmək mümkündür. Bu idman növü aypara, batur və caymaz adlandırılan üç sistemdən ibarətdir. Döyüş zamanı qurt çevrəsi və şahin çevrəsi kimi tanınan döyüş üslubları da var. Alpaqutda qurt çevrəsi və şahin çevrəsi, yəni bürküt çevrəsi deyilə anlayışlar var. Hansı ki, rəqib burada 3 metr dairə içərisində, xalqı içərisində ilk öncə döyüşməlidir. Şahin çevrəsində azad şəkildə döyüşməlidir. Yəni bu döyüş, qeyd etdiyim amillər alpaqut döyüş sənətinin təlim, imtahan, eyni zamanda terminologiya baxımından olan əsas hissələrdir. Döyüşdə istifadə olunan geyim də qədim türk döyüşçülərinin geyimidir. Çapan adlanan bu paltarı əsasən süvarilər geyinirdilər. Gördüyünüz kimi alpaqut döyüş sənətində qara və ağ geyimlər ibarətdir. Ağ geyim təmizliyin, paşlığın mənasıdır, amma qara rəng isə qədim türklərdə böyüklüyün mənasını daşıyır. Gördüyünüz üzərində olduğunuz bu işarələr isə tanrıçılıq fəlsəfəsinə söykənən işarələrdir. Geyim forması da çapan adlanır. Atın üstündə olan döyüşçüyə xas olan bir geyimdir. Bəzi türk xalqlarında çoxa və yaxıncı da adlanır, amma əsasən bir çox türk xalqları bunu çapan olaraq istifadə edir. Bu döyüş sənəti ümumilikdə türk dünyasına aid olsa da bütün hüquqi haqları Azərbaycana məxsusdur. Buna baxmayaraq alpaqut idmanı digər ölkələrdə də təbliğ olunur. Bu səbəbdən alpaqut döyüş növü üzrə bir çox beynəlxalq yarışlar da təşkil olunur.
türklər də özlərinə məxsus bu cür yaxın məsafədə yumruqlu, təpihli idman növü ərsəyə gətiriblər, adını Alpaqut qoyublar. Alpaquta baxan kimi bilir ki, türk mənşəli sözdür, yoxsa səmavar, türk sözüdür deməyə bənzəmir. Alpa, yəni Alp, Ertunga, İgit, Alp, qədim türk qıpçaq dialektində və Qut da Qutlu, müqəddəs filan, yəni bilinir. Uzun sözün qısası, yəni hətta belə bir türk döyüş növü olmayıbsa belə, onu bu cür ərsəyə gətirib, sistemləşdirib, bu adla təbrik etmək niyə də olmasın? Yəni, ona görə də təbrik edirəm və bir idmançının elə gözəl, məntiqli, səlist dilimizə danışması və hətta sabahlı şəkildə izah etməsi xüsusilə şəxsən mənim sevindirdi və təəccübləndirdi. Yəni, o stereotiplər var, idmançılarla bağlı. Onu da mən o şəxs pozdu, yəqin ki, hiss etdiniz. Və salam.